Mən bütün hüquq mühafizə orqanlarından xahiş edirəm. Mən müharibəyə gəlməmişdən qabaq Heydər Əliyev prospektində saxladılar məni. Maşımı saxladılar, şəxsi maşımı. Və dedilər ki, sən içkilisən. Həqiqətən də bir gün qabaq mən araq içmişdim, səhərsi gün məni saxladılar. Saxladılar, dedim, bəli, içmişəm, boynumu aldım. Maşımı apardılar, iştiraflığa saldılar. İştiraflığa salandan sonra sənətlərimi aldılar və mən müharibədə olanda Bakı şəhər baş polis, yol polis idarəsi mənə sənətlərimi vermişdi məhkəməyə. Müharibə vaxtı mən öyrəndim ki, müharibədən sonra məhkəmə, Nərmanov rayon məhkəməsi, hakim Vüsal müəllim. Mənim iştirakım olmadan məhkəmə keçirdim və məhkəmədə mənə 6 ay sürücülük vəsiqəsindən lişeniyə verir. Vüsal müəllim, hal-hazırda mən müharibədə maşın sürürəm, amma siz mənə ən azından ilk dəfə içkili, hansı ki içkili deyildir. İlk dəfə içkili tutulan adama Vüsal müəllim xəbərdarlıq verirlər. 22 ilin şoförüydim, mən birinci dəfə içkili tutulurdum. Bu azmış kimi cəza bir dəfə verir, bir nəfərə verə bilirlər. Yaxşı, mən içmişdim, başa düşdüm. Maşının günahı nə idi? Bakı şəhər yol polis idarəsi maşında 360 manat cərimə yazdı. Hal-hazırda maşımı satmaq istəyirəm, sata bilmirəm. Çünki maşında 360 manat cərimə var, qərarsız qalıb. Amma hansı ki cəza bir dənə olmalı idi. Ya 6 ay sürücülük vəsiqəsi alınmalı idi, ya da ki pul cəzası kəsilməli idi. Mən hüquq mühafizə orqanlarından xahiş edirəm. Bu məsələyə baxmasınlar, bir dənə qiymət versinlər, onlardan soruşsunlar ki, bu necə ola bilər.